Mən Məmmədov Cahangir Əbdürzoğlu 1954-cü ildə anadan doğulmuşam Zona kəndində. Bizim əcdadımız mən eşitdiyimə görə bunlar Xızı dağlarından gəliblər. Məsələn yaşlı adamlar deyir kəndə gedirəm. Biz onların içində çəzlər. Məsələn o bağ yeri ayrı idi, kəndin yeri ayrı idi. Bura məsələn qabağda meydan deyirdik biz. Hələ indi də meydandır hələ. Axsiyalda üzüm bağımız olub bizim. Üzüm bağımıza o vaxt deyərdilər ki, Axsiyalda qədim duvarlardır. Bu hələ bu hələ tarix özü hələ budur da. O vaxt üzü qibləyə olurdu tağ öylə. Mitmaq evdən böyükdü. Təndirxanası vardı üstündə. Söz qurban oğlu. Bizim sarpayı olub kətdə. Bir ay bayram olurdu bu da. İndi o vətən bayramı mən çox elə görə bilmirəm. Boş rəhmədə gedib. 40 gün biz açmırdı. Hələ plancını Allah rəhmət eləsin. Hamı yaratdı, qoydu bura getdi. Biraz cavanlarda istiqanlıq itib. Mən şaxlan şaxıyam, yer üzrünün Allahıyam. Səhnədən bir dənə çıxmağına üç rəd Moskovada adam yox olur səhnədə. Vəhməyə baxdan da insan deyil. Axtıyordu bu. Bir gün gəlsin, bir gün mən gedəcəm də. Hamısı gedirsin. Heç kez qalmayacaq bu dünyada. Xızı TV-yə uğurlar arzulayıram. Mən Məmmədov Cahangir Əbdürzoğlu 1954-cü ildə anadan doğulmuşam Zona kəndində. Bizim əcdadımız mən eşitdiyimə görə bunlar Xızı dağlarından gəliblər. Ulu babalarımız bizim Xızı dağından Məmmədi Məşədi Molla Məhəmməd bizi onaya təşrif götürüb. 16-cı əsrin axırlarında olub. Bu hadisə 16-cı əsrin axırlarında meçidin qabağındadır. Ev eşiğimiz bizim. Qədim tağ öylərdir bizlərdə. Qədim kəndin Daşlı məhəlləsində Daşlı məhəlləsi deyirlər bura. Daşlı məhəlləsində qədim evlər tağ öylərdir bizdə. Mənim ulu babam da, atam da, əmləm da kənddə yaşayıblar. Kənddə yaşayıblar. O gələndə mən soruşdum ki, o vaxtı kimlərdir bunlar? Bunlar kimlər onlar? Dedi ki, bunlar deyil, Məmmədi, Məşədi Molla Məhəmməd. Məşədi Molla Məhəmməd. Bura biz onaya gələndə Məşədi Molla Məhəmməd. Onun evlatlarından Məmmədli, o vaxt bulan familiya Məmmədli, bizimki Məmməd o gedir. Olan ki, Məmmədli bir oğlu Həcir Ruh Əmin olub, bir qızı da ki, Məşəd Fatma olub. Ruh Əmin əm, Məşəd Fatma, bacı qərdiş oğla. Onlardan törənmə olub, Həcir Məmməd, Zöyrab, Məşəd Zöyrab, Əli Mirzə, bir də Cahangir. Bir də bacıları, dörd qərdiş, bir bacı olublar. Onlardan da törənmə olub, məsələn, əmir oğulları olub. Əmir kişi, əmir Hösət, Ruhulla, bacıları da olub. Bu bizim nesildə törənləmələrdəndir. Sonra olub bizlərdə, məsələn, biz gəlmişik, indi o yandan. Bu yana gələndə 7-ci nesil növələrimə izəndi mənim. 7-ci nesil növələrimiz. Məsələn, o deyəm. Məsələn, Məmmədi Məşədi Molla Məhəmməd, Həcir Ruhəlləmi. Sonra olub Həcir Məmməd. Həcir Məmməddən sonra olub. Həcir Məmməddən sonra olub. Cahangir. Cahangirdən olub sonra. Rıza Əbdürzə, sonra olub Cahangir, mənim adımı qoyublar bu bağlı, Cahangir olub, sonra mənim oğlum olub, Marif, Məmmədov Marif, bir də növələrim. 7 resim ucu bu yana bizlərdən olub. Həm yaşadığım kənddir ki, biz ona kəndidir. Bunlardır, hər kişilərin övü eşiklər vardır, məsələn. Ayrı-ayrı evləri, eşikləri kəndin içindədir bunlar. Nüqrəqda da varmızdı, şəhərdə də qom qədişlər vardı, bibi oğullar vardı. Və eşitdiyimə görə ki, bu tarixin kötüyü Xızıdan gəlib. Burada
bir parti yaşayırlar burada. Ecdadı olan dağlılar bir parti yaşayırlar. Burada kabak elimizde bizim yaşayanlar vardı. Onlar da hemen eşitliğime göre bunlar dağdan gelmiş adamlar olurlar. Bunlar Kızıl'dan geldi. Daşlı Mehresi neye göre deyirler bu Daşlı Mehresi? Ona göre ki mesela aşağı ellerine bağlar deyirler. Mesela bağ yerler deyirler. Diğer de o vakit ki hara gelirse mesela yaşlı adamlar deyir kendine gidelim. Biz ona siz de sözlere. Mesela o bağ yeri ayrıydı. Kendin yeri ayrı. Mesela bir yerde ve bir abza arası var. Mesela hara gelsem? Atam öne gidelim. Mesela kardeşim geri gidelim. Bu mahalle. Bunu mesela Daşlı Mahallesi deyirler. Bu indi Daşlı Xırdalıq olub. Nedir bu yerlerde? Daşlı Mahallesi. Yuxarısı həm də kalyer olub bunu. O da yuxarıdır. Mesela yuxarısı bizə onların yuxarı. Daş karxanası olub burada. Yuxarısı daş karxanası da olub. Bu da Daşlı Mahallesi deyirlerdir. Ola bilər ki, indi burada mesela daş çıxırmış. Xırdalıq olub buralar. Buralar kəndin qədim yeridir bura. Bu məscid qabağıdır. Mesela bu yanda Cümə məscidi, buradaki bizim qabağımızda Meşid Qərib məscididir. Bu Meşid Qərib məscididir, o Cümə məscididir. Yani Allah rəhmət edir, bunları tikib qoyublar kəndimizdə. İndi ibadəti gələn cəmaatda ibadətlərini edirlər burada. Cümə namazına zamına gedirlər. Burada məscidin qabağıdır, meydan deyirdi biz. Hələ hindi də meydandır hələ. Mesela o vaxtı bayramımız, burada çox olub. Mesela Noruz bayramımız olub burada. Mesela oruçlu bayramımız olub burada kənddə. Dan ne deyim sən? Bu vaxtı cemaatı mesela bu cemaatlardan indi ne deyim ki, hələ bir hələ 5-10 qalıb hələ bu aralarda. Daha o adamlar ki, yaşlı adamlar biz görmüşük. Onlardan daha çox qalmıyor. Allah rəhmət olsun, hamısı geri bir rəhmətə. İndi qalanlar da vardır. Qalanlar da Allah canlarını sağ edirsə ki, hələ məhəllədə qalıblar. Azsız mesela Gönlük kişilerde eşidirik ki, mesela böyle şeyler bu hadiseler kentli olub. Zähmetkeş olublar bura kendin adamları. Hem maldarlıqla məşğul olan var, əkinçiliyle məşğul olan vardı. Mesela kendimiz böyle pis dolanmıyor bəxtişe. Pis dolanmıyor. İndi şükür olsun Allah'a ki, kendimizde böyle bir insanlar var. Hele gene öyle insanlar var. Hörmeti bilen, izzeti bilen adamlar vardı. Diye ki yoxdur, o olabilmez ki, olmaz. Olabilmez. Aksiyalda üzüm bağımız olub bizim. Azim bağımıza o vaxt deyirdiler ki, Aksiyalda iki tane bağımız olub bizim. 34'te, 35'te bula alıblar o vaxt. Bəli, Aksiyalda bağımız olub. Bu mesela şey, Hacı Ruh Əmin bağı olub, Cahangirin bağı olub. Mesela bunlar da olub. Aksiyalda bağımız olub. Bu təsarifatla, maldarlıqla məşğul olub. Özümüz də maldar olmuşuz. Bizim həyətimizə də malımız, qələmimiz olub. Mesela bu işlə məşğul olub. Qalxozda işləyən cəmaat olub. Qalxoz vaxtı qalxozda işləyən olub. Bu pis kənd olmayıb bura. Ən sakit kənd olub. Çox gözəl bir insanlar olub. Qələmgahımız Əli Yağubudur. Bizim gün çıxanımızda Ələgahdur. Allah rəhmət olsun, 5 tane məscidi var kəndin. Yuxarı məhəllənin məscidi var. Orta məhəllədə də məscid, İmam Hüseyn məscidi var. Məsələn, aşağıda da məsələn, məscidi var. Burada da 2 tane məscidi var. 5 tane məscidi var burada. Duvarlara baxırsan, görürsən köyündədir. Qədim duvarlardır. Hə, bu, hələ bu hələ tarix özü hələ budur da. Qədimdə tarix görsən hələ də. Görürsən ki, məsələn, o vaxt dikilib də, o vaxt tağ öylərdir. Vat üzü qibləyə olurdu, tağ öyle. Mesela insanlar namazı üzü qibləyə qırılır, oturmuşam var üzü qibləyə. Ha, namazı böyle qırılmışlar üzü qibləyə. Mesela keçmişte tağ öyle olur. Ha, sonraki Fıralı Günçıxana da öyle vardı. Onda Günçıxana çok olmayıb. Səhri tağ öyle, öyle üzü qibləyə olur. Tağ öyle, daşdan olubdum. Ha, ben burada sökmüşəm, ben burada. Düz 12 maşını tollamıştım bu daşdan. Tağ öyle, daşdır da. Aşağıda duvarı 1.10'dir. İçerisi 2 metre yarımdır. 1.10 baba bu böyle taşlar. Ola böyle ne dedim sen? Dikilip böyle kalıbla dikilip kalıp koyubla dikilipler onu. Son taşı vurubla arasında sıkıp diyanı buna. Bak taş düptüm bak. Her tarafı düpmüdürdü. Bir tarafı dikti o taşı. Sonra burada kırdalıklar tükürmüşler. Kırdalık. Sonra üstüne verilmişler şey, sarı gili.
Qışda ola, isti olurdu, yayda sərin olurdu. Olub bizə. O da bizim babamızın yerində mitmaq olub burada. Mitmaq evdən böyüydü. Təndirxanası vardı üstündə. Vallahi mən görmüşdüm burada. O başdan böyle. Olaydı bir sənə bir 8-9 metr uzunluğu vardı. Çaxçaları vardı duvarda. Yekə bir çaxçaları var. Ərzuqalan yığılmışlar ora. Gəl unlu, taxılını yığılmışlar. Çaxçaları yığılmışlar o vaxtı. Məsələn, o ərzuqa üçündür. Sabah yemək üçün də şey eləməsin. Təndirxanası da oradadır. Təndirxanasının da yuxarıda bacası vardı. Təndirxanası var. O qədim əyikdir o. O bizim əyik çox qədim əyikdir. Mənim əli ulu babam buraya gələndə, gələndə də qoyunu olub da. Görürsün, 100-150-dən qoyunu olub ki, gələndə burada ac qalmasın da. Gəlib buradan buraya. Gələndə burada acından, acından qalmayacaq elə ki. Mal bir şeylə dolanmalıdır da. Sabah, məsələn, qoyundan bir dənə keçər, məsələn, bir gün dolanar bu ilə, bir gün bu ilə, biraz yer götürər, əkər. Ulan, əncə maldarlıq olub. Onlarda əsəriyyəti, öz kəndlərində də mən işləyimə görə daima maldarlıq olublar. Maldar adam olublar. O, biraz bu vaxt oxuyanlardır, bir balaca sobada olanlar şəhərə gələrmişlər. Dağlı məhəlləsinə gələrmişlər, sobada olanlar. Görünün, sobada var, gəlmişdir. Kətçilər elə kətçüdür də, maldarlığına, əkinçiliyinə, biçinçiliyinə olmuş. Onlar gəlmişdir kəndə. Çox kətlər vardı burada. Bunlarda kətlərdir bizə. Bir biz onu döyür. Meştəğanın özündə də vardı. Bəli, bəli. Elə Meştəğanın özündə də vardı şeylə. Bazarın yerində vardı. Zirənin özündə də vardı. Türkanın özündə də vardı. Bu kətlərdə hamısında vardı. Şimdi buna əsəkdir. O vaxtı belə adamlar bizə Bakı zonasına yaxın olan adamlar gəlinmişlər Bakı. Məsələn, bu yana gördü, Neftçala bizim əkin-biçin yerimiz olub. Məsələn, biz onanı orada, maldarlar orada əkin, samanından, otundan gelib yaxın durdu da Neftçala, ayca. Toy axşamı olur, məsləhət axşamı deyirlər bizdə ona da, məsləhət axşamı. Kimin nə edəcək, kim nə işinə məşğul olacaq, hamısını yer bir yer düzəldirlər. Toy gündəki necə lazım, toy necə? Lad elə yəla. Çalanı olur, muskantı olur, oxuyanı olur, gəlir. Palatka qulan palatka qulur. İndi sarayda eləyən sarayda eləyir. Maşı, necə lazımdır? Çox qəşən keçir bizim toyla. Sarpayı rəhmətli Qudret olub Sarpayı, Salih olub Sarpayı, Şəhədi Şulad olub. Hani, İsə Qurbanoğlu olub bizdə yaşlı kişilərdə mən o vaxtı, məsələn, mən danışırım 50-60 ilə İsə Qurbanoğlu. Bizim sarpayı olub kətdə. Bu sarpalarımız olub əri. Sarpayı toy riqropq eləyəndir. Bütün hər hapistonam qızını sarpayılıq ona verir də. Ama sən sarpayısan, sən bu işe başlamak. Toy xanı kimin harada oturmalıdır onun yerini bilməlisən sən. Yaşlı yerində oturmalıdır. Böyük yerində, kiçik yerində oturmalıdır. Hamısının yerlərini bilməlisən ki, sən sarpayısan axı. Sən bunu riqropq eləməlisən ki, kim harada oturdu, o yerləri bilməlisən. Məsələn, bu məhəlləni mən, bu məhəlləni. Məsələn, biz Noruz bayramında, bir ay bayram olurdu burada. İndi o məsələn, bu bayramı mən çox elə görə bilmirəm. Noruz bayramında, burada meydan deyirdi, hamısı yuxarı məhəllə, aşağı məhəllə, burada yığılardı meçin qabanı. Burada bir daha bayram olur. Deməli, Martın bu başına, o başına necə bayramdır. O adamlar da indi dediğim yoktu axı. O vaxtı böyle şeyler biraz eğip bilirdi biz ki ara boş rəhmədə gelip 40 gün biz açmırdı. Bak bulağ olurdu. Bak bizden mesela gördü 15 gün kesenler sonra rəhmədə gelip əziz qoşundu bu. O hörmət Allah'ın şeydi. Birinci qabiliyyət ondan başlayıp hörmət edirsən ona. Hörmət edirsən böyle şeyler eləmirsən. Bu elə böyük şeydir ki, elə sən hörmət edirsən ki, məsələn, televizorda, bənəm radio oxudu. Elə də öyrə, qoşud, rəhmədə gedib. Allah rəhmət olsun, deyə hamısı gedəcək, o qalan olmayacaq, olsa hamısı gedəcək. Yəni ki, can sağlığı Allah şeydir. İndi sağdır, deyirsən ki, elə, məsələn, adam var elə, sağlığında rəhməti qazanır. Heç önəndə, bir məsələdir onu, ki, elə bir sağlığında iki elə hörməti qazanır.
onu gedəndən sonra da örmətdirsə, elə örmətə örmətdirə. İndi elə həmişə deyirik ki, alı plancını Allah rəhmət etsin. Amma onu yaratdı, qoydu, bura getdi. Allah rəhmət etsin, vahididir, vahid idi. Gedirik, hamı bir dünyada səxavət qalacaq. Yaxşılığı var olan, sülhə, ədalət qalacaq. Bəli, ədalət hələ budur da. Biz nə deyir? İnsan gəli yaşadı, gəli bir balacı özü ilə bir də toxtaqlıq versin, yaşasın ki, da zərər vermesin eskisi də. Zərər vermesin. Pisliyə eləmə. Zərər vermə. İnsan kimi yaşayıram da. Qurbanım Allah'a, verib sənə də həyatı da, yaşamağı da. Biraz cavanlarda istiqanlıq itib. Biraz. Deyirəm ki, Allah özü kömək olsun ki, biraz istiqan olsun da bula. Bizə, indi görürsən ki, şahsı da gəlib əsas özüldən lazımdır. Tərbiyə özüldən qoyulur, evdən gəlir. Hər şey evdən yaranır. Yolu salmağa da atadan, anadan asılır. Yol görsənmək də atadan. Sonra ki, o yaşına gəlir, çatır ki, məsələn, 17-18-dən, həm o özü gəlir, qrop qeyib. Onu gəlir, əvvəldən biraz möhkəm edəsən ki, sabah-sabah o əziyyət çəkmir uşaq. Görürsən ki, hələ bıraxıb başlı-başına. Sonra deyir, hələ filan ki, buna avara var gedir. O deyir, bir balada havadan onu bir şey eləsən, yol görsətsən, o həmişə yolda ola bilər. Öz yolunu tapıb, istiqaməti götürüb gedəcək. Oğlum, Meşə Dağda çox gözəl şair olub. Hələ, öncəsindən dili bilirmiş o, ərəbi, farsi. Daha güclü dinlə bilinmiş mən səhvələmizəm. Ola tacir tayfalar olublar. Ola dili yaxşı bilinmişlər, gözəl bilinmişlər. İndi ağızda hər kimi adam məsələn, vahid onu bəyənmişdi də. O da vahidi bəyənmişdi. Məsələn, ağızda hər kimi şairə biz onalı olublar, həli. Məsələn, Sidqir Hulla kimi adam. Kamiyan onun qərdəşi olub. Kamiyan Axund olub şeyin, İçəri şəhərdə Axund olub. Kamiyan Axund, o Sidqir Hullanın qərdişi olub. Sidqir Hulla kimi sənətkar, məsələn, hələ bir sənətkar yüzdən bir dəfə çıxar o Sidqir Hulla. O Vaqif Həsənin doğruya, mən Şahlay Şahıyam, yer üzrünün Allahıyam. Səhnədən bir dənə çıxmağına üçlər Moskovada adam yox olub səhnədən. Vəməyə baxdan da insan deyir. Aktyordur bu. Naturalist aktyor budur. Belə bir insanlar kəndi yaradıb. Deyir, bəzi adamlar var, deyir ki, Allahımdan qorxuram. Heç vaxt qorxmayacaq. Nə Allahımdan qorx, nə Peyğəmbərimdən qorx, nə Quranından qorx. Hörmət elə onlara. Hörmət elə, sevgin olsun onlara. Məhəbbətin olsun onlara. Secdə elə onlara. Nəş qorxursan. Bir gün gəlir, bir gün mən gedəcəm də. Hamısı gedəcək. Heç kəs qalmayacaq bu dünyada. Hörmətin olsun, səxavətin olsun onlara. Məhəbbətin olsun onlara. Bu, budur. Əstikarı budur. Həyat yaşamağı budur. Görsədir bunu sənə. Hər şey, Allah'a şükür. Dedi, geçmişə həqlamışam mən onsuz da. Geçmişə həqlamışam. Şükür olsun Allah'a. Naşükür yaşamamışam. Allah'a şükür. Şükür Allah'ı ki, yaşamışı, dolanmışı, pisi de olur, yaxsı da olur. Heç bana razı olmayasın geri Allah'ımla. Yaradı sen yaşadıcı. Hızlı TV'ye uğurlar arzulayacağım.